Əsəd xanım, sabahınız xeyir, xoş gəlmişsiniz. Studiyamız yenə rəngarəngdir, müxtəlif ədəvalarımız var. Bu ədəvalarda nə kimi problemlər var, biz bilmirik, bizə qaranlıq olan məqamlar nədir, nələrə biz aydınlıq gətirəcəyik. Yəni, gördüyüm kimi burada zəfəranımız var. Operatorumuzdan xaç eləyək, göstərsin bəli, yaxından. Zəfərandır ilk yerdə, 3 müxtəlif. Birinci 3 qabda zəfərandır. Zəfərandır və 3 müxtəlif formanda. Göstərə bilərsəm, Ramin, çox sağ ol. Biraz da yaxından göstərək, məsəl 3 qabı, harada ki? İlk. İlk 3 qab deməli zəfərandır. Müxtəlif deməli firma belə deyək, müxtəlif yer, müxtəlif qiymətlər. Bəli. Aha. İkinci yerdə olan istiotdur, qırmızı istiot, pul bibər. Bəli, pul bibər deyirik. Pul bibər dediyimizdir. Ki həm mətbəxdə, həm restoranlarda sıx-sıx istifadə olunan. Üçüncü yerdə isə sumaq durur. Rəngləri müxtəlif, özləri müxtəlif, görünüşləri, böyüklüyü, kiçikliyi, milli xırdalı. Bəli. Məsəd xanım, ayran, su. Yəni, bunlarla biz niyə inəyəcəyik, bizi burada nə gözləyir bugün? Məsəd xanım, biz bunların niyə məhz ədviyyatlardan bugün başladıq, yəni danışmalı, onu aydınladaq. Çünki bunların, deməli, əsli dedikləri ilə və gündəlik o satılan, əsli olmayan, belə deyək, belə tanıyırıq, arasında kəskin qiymət fərqi var. Bəli. Çox kəskin qiymət fərqi var. Və ola bilməz ki, məsələn, bir şey 1 manat olsun və o biri eynisi, məsələn, 50 manat olsun, mümkün deyil. Bunun fərqlərini tapmağa çalışacaq əlimizdəki vasitələrlə. Dediyimiz məhsullar mənə elə gəlir ki, çox sıx istifadə olunur, deyil mi? Bəli, bəli. Öncəliklə təşəkkür edirəm. Hər kəsi maraqlandıran mövzuları işıqlandırırsınız və nəinki işıqlandırmaq, hətta marifləndirirsiniz. Çünki bəlli bir yaş var ki, o insanlar bu məhsulların saxtasını və təbiisini gördüyünə görə onları bir-birindən seçə bilir. Ancaq müəyyən bir gənc nəsil var ki, onlar bu təbiilərini çox görmədiyinə görə gördüyü ilə rəngləri aldanırlar. Hətta düşünmürlər ki, deyir, onun saxtasını nəyə görə eləsinlər ki? Yəni, ona görə bu şəkildə biz əyani vasitələrlə də onlara göstərə bilirik ki, ən azından təbiini saxtadan seçə bilsinlər. Və nəinki bu məhsullar, bütün məhsullarda biznesmenlər, işbazlar həmişə iş başındadır. Hilələr istifadə edirlər ki, daha az məbləğ istifadə etməklə çox pul qazansınlar. Ona görə də yenə də insanların sağlamlığı həmişə təhlükə altına girir. Və təbii ki, burada göstərdiyiniz zəfərandır, qırmızı pul bibərdir, sumaqla yanaşı, darçındır, sarı kökdür, digər ədviyyatlarda da çox hilələr istifadə olunur. Amma ki, birinci növbədə bilməliyik ki, ədviyyatlar biz onun faydaları üçün istifadə edirik. Bu faydaları da yalnız təbiidən gəlir və bir çox hallarda onun saxtasını fərqli-fərqli bitkilərdən, hətta bəzən ağac qabıqlarını soymaqla onu hazırlayıb, qida boyası ilə və yaxud sintetik boyalarla boyayırlar ki, bunlar da bilən insanlar tərəfindən təbii ki, ayırt edə bilirlər. Və xüsusilə də istəyərdik ki, elə zəfərandan başlayaq. Zəfəranın qiyməti, özünüz də qeyd etdiniz, çox bahalı bir məhsuldur. Çünki tonlarla çıxan o zəfəran bitkisinin o ortasındakı... Şeyin ortasında bəli, saplaqlar olur. Saplaqlar olur. O da ki, təbiidə 3 saplaq olur, 3 növdə. Yəni, bir neçə hektar ərazidən yarım kilo zəfəran ancaq alınır. Ona görə də bu təbii ki, həm bahadır, həm də eyni zamanda da onu istifadə etmək üçün də elə az bir miqdarda istifadə etsək, sağlamlığımıza çox fayda verəcək. Xüsusilə faydasını saymaqla bitməz, gözləri qüvvətləndirir, əhval ruhiyyəni yaxşılaşdırır, maddələr mübadiləsini sürətləndirir, ancaq yenə deyirəm təbiidə. Və bir digər məqam isə zəfəran fərqli-fərqli bölgələrdə yetişir. Bildiyimiz kimi bizdə də var, Türkiyədə də, İranda da ən çox bizə gələn məhsullar oradandır. Və eyni zamanda Hindistanda da. Və hər bir yerdə az-biraz fərqləri var. İstər rəngində, istər də onun istifadəsində. Amma yenə əsli bahadır. Bəli, əsli bahadır. Və görüntüsü bu birisinə necə fərqlənir? Ümumiyyətlə, yaxşı olar ki, açaq bu qabları bir başlayaq, həm göstərək. 200-dən çox növü vardır zəfəranın. Bəli, 200-dən çox növü var. Yerinə görə də yenə dəyişir. Digər növlər də üzərində belə salxım-salxım olmur. Onlar da yəni qıt olur, az olur. Və elə birinci görəcəyimiz məqamda onu göstərəcəyik ki, bütün ədviyyatlarda onlar təzə olanda daha şux rəngdə olur, amma biraz düzgün şəkildə saxlanılmadıqda və eyni zamanda da bəzən nəmliyə məruz qaldıqda onların rəngində dəyişir və yaxud köhnədirsə də rəngində tüntləşmə olur. Gördüyümüz kimi burada 3 fərqli rəngdədir. Əsasən biz baxmalıyıq ki, quru formada onun saplaqları, əgər o 3-3 ləçək-ləçək dediyimiz 3 tel kimi də qurudurlar, bəzən elə tək-tək də qopardıb onu qurudurlar ki, burada artıq onun tam hansının dəqiq
olduğunu bilmirik. Amma 3-3 olanlar lap belə sübut eləyir ki, bu dəqiq zəfərandır. Hansı ilə dəqiq zəfərandır? Yəni, İndi, əgər 3 tel birlikdə bitişibsə, o şəkildə bütöv saplağı qurudublarsa, o təbiidir. Amma indi artıq tək-tək də qurudurlar bəzilər. Burada yəni 3 tel olan görmədim mən. Bu, ümumiyyətlə, zəfəran deyil. Gördüyünüz kimi, bunu artıq bir çox elə restoranlarda da bundan istifadə edib, zəfəran adı ilə istifadə edirlər. Bu, zəfərana bənzər başqa bir bitkidir. Yan təsiri yoxdur, amma zəfəran qədər də faydalı deyil. Bunu da deyil. Amma zəfəran adı ilə də verilir. Bəli, zəfəran adı ilə də verilir. Və digər bir zəfərana baxırıq. Bu zəfəranda da gördüyünüz kimi, bu da daha biraz köhnə olduğunu göstərir. Amma indi rəngləri ilə onun təbii olduğunu, olmadığını yoxlayacaq. Və çox ovulmamalıdır quru halda. O saplaq tamlığını qurumalıdır. Əgər qorumalıdır. Əgər qırılırsa, ovulursa, bu da onun yenə də digər çəklərdən oldu. Elastikliyi olmalıdır. Bəzən bişirdikdə belə heç o tamlığını itirmir. Və biz onu suya saldıqda mütləq zəfəran, təbii zəfəran açıq sarı rəngdə olmalıdır və tədricən rəngi verməlidir. Birdən-birə yox. Yoxlayaq. Əlimlə götürsəm, bəlkə də. Olar, olar, olar. Problem deyil, yəni. Bu gördüyünüz birinci zəfərandan bir neçə tel atırıq suya. Əvvəlcə qarışdırmadan gözləyəcəyik. O qədər kifayətdirmi? Baxaq belə. Suyumuz deyəsən biraz çox olur. Və növbəti də. Tam. Bunlar bir ayrı qoyacaq. Tam seçilsin bir-birinə. Bunu mənim saralır. Yox. Tədricən. Tədricən saralmalıdır. Biraz artıraq miqdarını birində çox, birində az olmasın. Aha. İndi bizim burada çox vaxtımız yoxdur. Qarışdırmadan 10 dəqiqə gözləsək, 10 dəqiqədən sonra baxmalıyıq. Bu tədricən əgər sarı rəngi verirsə, açıq sarı, o təbii zəfərandır. Bəzilərində isə görürük ki, narıncıya çalır, qırmızıya çalır və yaxud da tünd sarıya çalır. Onlar artıq boya olduğunu göstərir. Və gördüyünüz kimi, bu digərində ümumiyyətlə rəng çıxmadı, yox, hansı ki dediyimiz. Burada isə narıncıya çalır bu rəng. Məsələn, amma bu rəngin dəyişənə qədər biz pul, biber, bəli və sumağı da hazır. Olar, onları da eləyək, elə gözləyə yavaş-yavaş. Amma artıq göstərir öz nəticəsini. Növbəti göstərəcəyimiz qırmızı pul biberdir. Daha çox bu istifadə olunur, yenə də qardaş Türkiyəmizdən bizə gəlib çıxıb, amma burada da artıq yenə də başlayıblar hilələrə. Ümumiyyətlə, yaxşı olar ki, ədviyyatların tərkibində uçucu efir yağları var. Onlar həmişə şişə qablarda, ağzı bağlı, sərin yerdə saxlanılsın. Və əsas diqqət edəcəyimiz məqamda belə tam şəkilli olanları almaq daha yaxşıdır. Çünki bəzən toz olduqda daha çox hilələr edirlər. Aha. Bunu da ayranla yoxlayacağıq. Ayranla yoxlamaqda məqsədimiz odur ki, əgər süynidirsə, boya istifadə olunubsa, ayranın rəngi boyanacaq. Bu ya narıncı rəngi ola bilər, ya qırmızı rəngi ola bilər, ya da sarı rəngi ola bilər. Amma təbii pul bibərdirsə, burada rəng verməyəcək qarışdırsaq belə. Az yenə də qarışdıraq bunları. Mən kömək edeyim mi sizə? Eləyərik, amma qaşıqları versəz hamısını. Qaşıqda istəmirəm, qarışdırım. Mən paslayam, mənlik deyil. Amma doğrudan bu zəfəranı, məsələn, mən qəti belə baxanda vizual hər rəngdə var, ayırt eləmək olmur. Amma suda açıq-açıqar o rəng məsələsində özünü göstərir, bildirir yəni. Onun rəngi çıxdı. Bunun rəngi çıxdı, toz bibərin. Onun rəngi çıxmadı, bunda da az bir az çıxdı. Bunda amma çıxmayıb, bəli. Bu şəkildə də göstərmək olar ki, hansı təbiidir, hansı yox. Və çox ciddi qiymət fərqi olan bir də sumağımız var. Sumağı necə yox ki, orada da bəzi obyektlərə gedirsiniz, məsələn, ovuc-ovuc verirlərsə. Elə deyil, yəni o qiymətə deyil ki, onu ovuc-ovuc versinlər. Sumaq da birinci növbədə bordov rəng necə deyirik? Bordov rəngdə olmalıdır, bordo dediyimiz rəngdə. Və digər rənglərdədirsə yenə də ya köhnədir, ya da saxtasıdır. Və eyni zamanda organoleptik göstəricilər dediyimiz qoxusudur, rəngidir. Bunlara baxanda da hiss eləmək olur. Az turş, kəm turş bir dad hiss eləmək lazımdır. Bunda onu hiss elədik. Baxaq. Bunda az hiss olunur, çox yoxdur. Bunda ümumiyyətlə qoxu yoxdur. İndi bunları birinci əlimizdə də biraz belə etdikdə rəng çıxmamalıdır. Əgər saxtadırsa, əlimizdə rəngi çıxacaq.
Burada heç rəng çıxmadı nə qədər sıxsaq da. Yenə onu da su ilə yoxlayacaq. Bunu kağızın da üzərinə sıxsaq, bəlkə çıxarmı rəngi? Yoxlaya bilərik kağızda da, amma elə əgər rəng istifadə olunubsa, görünəcək. Amma nəzərə almaq lazımdır ki, sumaq özü elə qədim zamanlardan boyaq maddəsi kimi istifadə olunub. Amma qaynatdıqda rəngi çıxmalıdır. Soyuq şəkildə, soyuq suda rəngi çıxmamalıdır. Soyuq suda mı yoxlayacaq indi onu? İndi soyuq suda yoxlayacaq. Növbətiyə də baxaq. Kağız variantında yoxladıq. Biz belə çevik şəkildə suda. Bu variantda da biraz rəng çıxdı. Əlimiz boyandı, amma kağızda boyanmadı. Digərini yoxlayaq. Bu isə tam olunmuş şəkildədir, amma bundan da az rəng çıxdı əlimizə. Amma suda yoxlayaq indi onları. Suda da təbii sumaq, soyuq suda rəng verməməlidir. Baxın, bu kağızı göstərək, birinci variantda görürsünüz, yəni xahiş edək bunu göstərək, birinci variantda qıp-qırmızı rəng var, ağ kağızın üzərində görürük bunu. Yəni, bu qırmızıdırsa, məsələn, boya var burada, eləmi? Birinci qırmızı təbiidir, ələ boya çıxmalıdır, çıxmamalıdır, amma kağızda biraz görünür. Çünki daha digərlərində isə əldə çıxdı, kağızda çıxmadı. Və bu birincini suya qarışdırdıq, soyuq suda rəng verməməlidir təbii sumaq. Gördüyünüz kimi burada da rəng vermədi, çöktü aşağı. İkincini yoxlayırıq. Bəzən də saxta ədiyyatları hazırlayarkən çox miqdarını saxtasından hazırlayıb, bir az təbiini qatırlar ki, aldatsınlar. Ki, bu toz olan bir az ona oxşuyur, amma yenə də rəngini verir. Amma yenə fərqli rənglərdir. Bəli, fərqli rəngini verir. Eyni məhsul, niyə fərqli rəngdə olsun ki? Yəni, burada... Bu da artıq gördüyünüz kimi suyu bulanıqlıq verdi. Təzə mi, köhnə mi, bu rənglər dəyişir mi, məsələ, tamam, yoxsa təzə köhnə olması önəmli deyil rəngin? Təzə köhnə quru halda rəngini dəyişir, amma suda testdə eyni nəticəni göstərməlidir. Burada da bu əsas gördüyünüz kimi bulanlıq oldu, amma rəng vermədi, bu təbii sumaqdır. Bu ikisi isə şübhəlidir, çünki bu gördüyünüz kimi bir marqanis rəngi kimi bir rəng verir. Pirman qanat kimi. Bu, amma heç nədir, özü də bilinmir ki. Onun bu narın qabığından olması versiyalarda səsləndirilir ki, narın qabığından edirlər. Bəzi ağacın ağac qabığını soymaqla, qida boyalarından istifadə edirlər. Bir çox hilələrə əl atırlar. Hətta aldatmaq üçün istehlakçıları, tutaq ki, biz zəfərana qayıdaq, gördüyünüz kimi, burada bu təbii zəfərandır. Bu da artıq o təbiinin rəngini verir, amma təbii zəfəran deyil. Bəzən onlarda da istifadə edirlər ki... Nədən azan, bəs zəfəran, məsələn, onun arın qabığı və ağacdan, bəs zəfəranı nədən götürür? Zəfəranı indi bir çox hallarda fərqli-fərqli onlara bənzər çiçəklərin elə o tellərindən istifadə edirlər. Bəzən təzə qarğıdalının saçağını qurudub, ondan da hazırlayırlar. Cürbəcür, yəni... Ki, o da biraz sarılıq verir. Bəli, o da verir, amma yəni əsl o sarı rəngi bu verir. Gördüyünüz kimi açıq sarı, amma bu narıncıya çalır, bu da isə sarı ilə belə hələ tam qarışmamış bir rəngin arasındadır. Bu çiçəyin öz rəngidir. Burada süni boya yoxdur, amma başqa bir çiçəkdir. Məzət xanım, Qida Təhlükəsizliyi Agentliyi bunu yoxlayaraq asanca belə üzə çıxara bilər də, eləmi? Yəni, qəliz bir şey yoxdur. Təbii ki, Qida Təhlükəsizliyi Agentliyinin o boyda böyük institutu var. Həm orada laborator analizdən, həm də ki, bu kimi testlərlə də ortaya çıxarda bilir. Çünki bunlar kisələrlə satılır. Bazarlarda bu quru meyvə satılan yeri, yəni kisə ilə qoyub açıq şəkildə satılırlar. Bəli, bəli, satılır və bunlar hamısı nəticədə də özünü göstərir. Yenə də deyirəm, bəzən olur ki, insanlar bilmir. Və bunu öyrənməyə də çalışmır. Ona görə insanlar özləri də diqqətli olmalıdır. Əgər keyfiyyətli məhsul almaq istəyirlərsə, sağlamlıqlarına diqqət etmək istəyirlərsə, onu araşdırmağın yollarını da bilsinlər və yaxud da belə sizi izləyərək də onları öyrənə bilirlər. Belə, yəni açığı mən qoxudan da bəzilərin qoxusundan hiss edirdim. Yəni qoxusu var. Yəni o qoxunu da bilmirəm, o təbii qoxudumu, yoxsa nəsə qatırlar. Çünki indi bu dəqiqə doğrudan da... Aromatizatorlar əlavə edirlər bəzi hallarda, amma təbiilər o dəqiqə seçildi. Məsələn, bu zəfəranı elə qapağı açan kimi zəfəranın qoxusu gəldi. Amma digərlərində sanki bir kimyəvi maddənin qoxusu gəldi. Bir xlor qoxusuna da bənzədi bu üçüncü hətta. Pul biberlərdə isə deyərdim ki, ümumiyyətlə qoxunu hiss etmədik. Onun elə qox
qoxusu da zəif olur, o qədər çox qoxusu deməli, olmur. Sumaqda bizə... da gördüyünüz o birinci daha gözəl sumaqın qoxusunu verdi, həm də təbii sumaq. Bizə dedilər ki, elə bu zəfəranı, ki birinci, Məhsət xanım da orijinal dediyi zəfəranı Bakı kəndlərinin və həyətindən, yəni insan özündən alıblar, marketdən almayıblar. Və elə bu bizim testimizdə onu yoxladı, ya təsdiq etdi bəli. Ki, doğrudan da bu məhsul orijinal məhsuldur. Həqiqət. Sonra da deyirik ki, əldən almayaq, qapıdan almayaq, kənd məhsulu almayaq. Ya, almayaq. Yox, ümumiyyətlə, amma mənşəyi gedib... bəlli olan yerdən almaq nə? Lazım. Təbii ki, deyirsiniz, tanıdığınız adamdır və özü də elə öz təbii. Kəndində əkib, becəribsə və bunu yığıbsa, deməli, təbiidir. Valla, Məhsət xanım, mən yəni... Tövsiyə edirlər ki, həyat yumurtası almayın. Mən həyat yumurtası, mənşəyinə bələdəm. O yumurtaya baxanda bilirəm ki, o mənşəy nədir. Yəni, onu deyirlər, almayın, gedin mağazda üstlərində ştampovka olan o yumurtanı. Amma o yumurtaya mən şübhəli yanaşıram. Amma bəzən də o dediyiniz yumurtaları və yaxud da toyuqları, süd məhsullarını gəlib gün ərzində isti havada saatlarla saxlayırlar ki, bu da məhsulun keyfiyyətinin pozulmasına gətirir. Yəni, yenə də inam, etibar. Məsələn, önəmlidir. Məsələn, minnətdarıq. Çox sağ olun.